Bugün mən Azərbaycanlılara qarşı törədilmiş hərbi cinayətləri əks etdirən bir neçə video göndərilib. Bunu Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klar Twitter hesabında yazıb. Qeyd edib ki, bunlar araşdırılmalı və əsil təqsirkarlar məsuliyyətə cəlb edilməlidir. Toyva Klar bildirib ki, münaqişə hər iki tərəfdə dərin yaralar buraxıb və hər kəs etdiyi hərəkətə görə cavab verməlidir.